Elhamdülillah və səlatu və salamü alə Rasulillah. Təlim məsamandır. Bu gündə Rəbbimizin izni ilə Quran-Kərimdən bir ayəni xatırlatmağa çalışacağıq. Allahu Əzza və Cəlla Bəqərə surəsinin 129-cu ayəsində İbrahim əleyhissəlamın duasından bəhs eləyir və duanı bizə bu şəkildə nəql eləyir. Rabbənə vərfihim rasuləm minhum yatlu alayhim ayatika və yuallimuhumül kitabe vəl hikmə və yuzekkihim innəka əntəl azizul hakim. Bu ayənin öncəsində də Allah Azzavəcəllə İbrahim əsəmin dualarını bizə nəql edirdi. Bu ayədə də İbrahim əsəmin bir duası ilə qarşı-qarşıyayıq. Rəbbimiz buyurur ki, İbrahim bu şəkildə dualət ki, Rabbənə rəbbimiz vəbəs fihim rasulən minhum. Onların içlərindən bir rasul göndər. Yəni onlara bir rasul, bir elçi, bir peyğəmbər göndər. Yatlu alaykum ayatika hansı ki, sənin ayələrini onlara oxusun və ayə davam edir. Dəyərli qardaşlar, bu ayədə Allah Azzavəcəllə İbrahim əsəmin E, duasını bizə çatdırır. E, Fəxruddin Ərazi öz təfsirində bu ayənin təfsirində qeyd eləyir ki, e, burada deyir, belə bir məsələ var ki, biz müsəlmanlar namazlarımızda Allah Rəsulullah sallallahu əleyhi və səlləmə salavat gətirərkən və ya namazlarımız xaricində salavat gətirərkən şəriətimizin bizə öyrətdiyi salavat şəklinin içərisində e, Məhəmməd sallallahu əleyhi və səlləmin adı ilə yanaşı İbrahim alayhissalamın da adı var. Yəni biz müsəlmanlar e, Muhammad sallallahu əleyhi və səlləmin ümmətindənik. Bununla yanaşı İbrahim əleyhissalamın adını da namazlarımızda zikr edirik. Xüsusən salavat e, gətirərkən. Və burada e, bunun hikmətləri e, xususunda alimlərin fərqli rəyləri, fərqli fikirləri var. Fəxrurrazi də öz təfsirində bura illərdən bəzilərini qeyd edirik. Yəni normalda da hər bir misalman düşünməlidir ki, biz bütün peyğəmbərlərə iman edirik. Həmçinin biz peyğəmbərlər çərçivəsində Quranda adı keçən peyğəmbərləri də bilirik, həyatlarını oxuyuruq, həyatlarından ibrət çıxarmağa, mesajlar çıxarmağa çalışırıq. Həmçinin bu peyğəmbərlərin içərisində ullazm peyğəmbərlər xüsusən həyatlarından ibrət çıxarmaq baxımından bizim üçün əhəmilidir. Lakin bu peyğəmbərlər içərisində biz Peygəmbərimiz xədicədə yalnız İbrahim əsəmin adını namazlarda anırıq. Allah rəsuluna salavat gətirərkən İbrahim əsəmin adını da yanında zikr edirik. Bunun hikməti nədir? Burada Fəhrurazi qeyd eləyir, fərqli alimlərin rəylərini deyir ki, İbrahim əsəlam e, Muhammed sallallahu əleyhi və səlləm üçün dua etmişdi. Baxın, bu ayəni dəlil gətirir. Hansı ki, bu ayədə İbrahim əsəmin duasını oxumuş oluruq. İbrahim əleyhissəlam o Məkkə xalqı üçün dua eləyir ki, Allah onlara öz içlərindən bir peyğəmbər göndərsin. Peyğəmbər sallallahu əleyhi və səlləm bu mənada İbrahim əleyhissəlamın duasıdır. Həm də İsa əleyhissəlamın müjdəsidir. Hansı ki, bu bir hədisdə zəmm olubdur. Yəni İbrahim əleyhissəlamın duası İsa əleyhissəlamın müjdəsidir. Hər ikisində Qurandan dəlilləri dayanağı var. 1-ci səbəbi, 1-ci hikməti bizim namazlarımızda İbrahim əl-əsmini zikr etməyimizin 1-ci hikməti İbrahim əleyhissəlamın Məhəmməd əleyhissəlam üçün dua etməsidir. Və razı qeyd edilir ki, Xəlilullah İbrahim üçün Habibullah, yani Allahın sevimlisi, sevgilisi Muhammedin də sallallahu əleyhi və səlləm gözəl bir şeyə dua etməsi gərəkdir. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm də sanki onun üçün dua etməsi gərəkincə deyir. Uca Allah onun isminin e, zikrini qiyamətə qədər ümmətu Muhammedin e, vasitəsi ilə ümmətu Muhammedin dillərində deyər sürdürmək surəti ilə İbrahimin Muhammed üzərində olan haqqını yerinə yetirmiş oldu. Yəni İbrahim əleyhissəlamın peyğəmbərimiz üçün bir duası var idi. Bu duanın nəticəsi olaraq Peyğəmbər sallallahu əleyhi və səlləmün ümməti qiyamətə qədər İbrahim əleyhissəlamdan dua etməklə bir baxımdan İbrahim əleyhissəlamın peyğəmbərimiz üzərindəki haqqını da ifa etmiş olur. İkinci hikmət olaraq razı qədilir ki, İbrahim əleyhissəlamın bir duası var. Qurani-Kərimdə fərqli yerdə, Şuara surəsində 84-cü ayədə İbrahim əleyhissəlam dua elir ki, "Vəcəllilī lisana sıdqin fil-axirin." Dua elir ki, "Ey Rəbbim, mənə gələcək nəsillər tərəfindən xeyirlə yad edilməyi qismət elə." Baxın İsmail İbrahim əleyhissalamın bu hansı bölmədədir? Öz qəvminə dəvət verdiyi bölmədə Rəbbimiz bu, bu duanı da zikr edir ki, İbrahim əleyhissalam dua elir ki, ey Rəbbim mənə gələcək nəsillər tərəfindən xeyirlə yad edilməyi nəsib elə xeyirlə yad edilməyə qismətələ. Əslində peyğəmbərlərin duaları möminlərin üzərində ciddi-ciddi düşünməsi gərəkən və öz həyatlarına da gətirməsi gərəkən dualardandır. Demək ki, möminin həm də belə bir istəyi olmalıdı ki, ya Rabbi məni gələcək nəsillər tərəfindən xeyirlə yad edilən insanlardan et. Çünki nə qədər insan var ki, ölür gedir, ya ümumiyyətlə anılmır, ya ümumiyyətlə tanınmır, insanlar onun haqqında, yəni unudulur qısacası, ya da ki, Allah qorusun, mənfi şəkildə anılır. Amma möminin belə bir istəyi olmalıdı ki, məni gələcək nəsillər tərəfindən, yəni mən ölüb getdikdən sonra da xeyirlə yad edilən insanlardan edir. İbrahim əl-əsrəm də Allahdan bu şəkildə istəmişdi, bu şəkildə dua etmişdi. Və bir baxıma ə, İbrahim əl-əsrəmın duası, baxın, xeyr gələcək nəsillər ə, xeyirlə yad etsinlər deyir. Bir xeyirli insanı, bir fəzilətli insanı xeyirlə kim yad eləyir yenə də xeyirli və fəzilətli insanlar yad edilir. Çünki gələcək nəsillər tərəfindən e, yad edilmək mütləq şəkildə həmin insanın doğru yolda olduğunun və ya xeyirli insanlardan olduğunun dəlillərindən deyil. Çünki e, fasiklər də öz öndərlərini yad edirlər. Amma İbrahim əleyhissəlam istədiyi nə idi? Xeyirlə yad edilmək. Xeyirlə xeyirli insanlar yad etəsinlər. Madam bir insan xeyirli insansa, onu xeyirlər yad eləyər. Və ya şərli insanların bizi yad eləməyi heç bizə bizim üçün et mənfi bir şey çevirlər bizə lazım da deyil eləmişik. Şey. İbrahim əleyhissalam belə bir dua etdikdən sonra gələcəyə doğru. İbrahim əleyhissalamdan sonra peyğəmbər sallallahu əleyhi və səmm gəldi, bəlli bir zaman sonra. Peyğəmbər sallallahu əleyhi və səmm gəldiyindən sonra qiyamətə qədər xeyirli olan bir dənə topluluk var. O da ümmətu Muhammədddir. Sanki İbrahim əleyhissalam dua etmiş olur ki, ya Rəbb ümmətu Muhamməd tərəfindən xeyirlə yad edilənlərdən etməni. Bu duanın nəticəsi olaraq qiyamətə qədər Allahu əzza və cəllə Namazlarda Ümmətu Muhammedə İbrahim əleyhissəlamın adını da zikr etməyə əmr eləyir. Yəni şəriətimiz bizə bu şəkildə bir e, salavat e, şəkli öyrədir və Peyğəmbər sallallahu əleyhi və səlləmın adı ilə İbrahim əleyhissəlamın adı cəm olmuş olur. E, digər bir hikmət tərəfi odur ki, İbrahim əleyhissəlam İslam millətinin atasıdır. Yəni müsəlmanlar özlərini İbrahim əleyhissəlamın millətinə nisbət eləyirlər. Məhəmməd əleyhissəllamin ümmətinə, İbrahim əleyhissəlamın millətinə. Bu baxımdan da müsəlmanlar davamlı ə, Salavat oxuyarkən Allah Rəsulullah yanaşı İbrahim əleyhissəlamı da yad eləyirlər. Digər bir hikmət tərəfi odur ki, Həcc surəsinin 27-ci ayəsində Allah azza və cəllə İbrahim əleyhissəlamma bir əmrini bizə çatdırır. İnsanlar arasında həccni elan et. Allah azza və cəllə İbrahim əleyhissəlam deyici insanlar arasında həccni elan et. İbrahim əleyhissəlam həccin münadisidir. Yəni həccni insanlar arasında elan edən kimsədir. Məhəmməd əleyhissəlam isə bu dinin münadisidir, yəni nida edicisidir. Bu baxımdan deyir Allahutaala gözəl ad xususunda bu ikisini birləşdirmişdir. İbrahim əleyhissəlam və Məhəmməd əleyhissəlamı bu ikisini birləşdirmişdir. Və İbrahim əleyhissəlam El dua eləyir Allah rəsulunun gəlməsi üçün və bu duasında İbrahim əleyhissəlam peyğəmbər sallallahu əleyhi və səlləmin vəzifələrini qeyd eləyir. Hansı ki biz Quran-ı Kərimdə fərqli yerlərdə bu vəzifələri görürük. Buyurur ki, yatlu alayhim ayyat kas. Onlara sənin ayələrini oxuyan, və yuallim muhmul kitaba, onlara kitabı öyrədən, vəl hikmə və hikməti öyrədən. Və izəqqihin və onları təsdiq edən bir peyğəmbər. Demək ki, peyğəmbər sallallahu əleyhi və səlləm vəzifələri nədir? Onlara Allahın ayələrini oxuyacaq peyğəmbərin vəzifəsi. Həm də bu bizim üçün niyə əhəmiyyətlidir? Özünü peyğəmbər sallallahu əleyhi və səlləmə nisbət eləyən və onu gözəl örnək olaraq qəbul edən, öndər olaraq qəbul edən müsəlman da gücü yetdiyi qədər peyğəmbərin vəzifəsi ilə vəzifələnməli və bunu yerinə yetirməlidir. Demək ki, siravi bir müsəlman olaraq bizim etməyimiz gərəkən bu varlış qayamız, əsas məqsədimiz nə olmalıdır? İnsanlara Allahın ayələrini oxumaq, onlara kitabı öyrətmək, hikməti öyrətmək və onları təşkil etmək. Çünki Allah rəsulun vəzifələri bunlardır. Allah azza və cəllə burada peyğəmbərini bizə belə tanıdır. Kitabı öyrətmək qismini bildik. Allah təala kitab göndərir peyğəmbərlə, peyğəmbərlər də insanlara kitabı çatdırır. Sonra Rəbbimiz buyurur ki, onlara hikməti öyrədəcək bir peyğəmbər. İbrahim əleyhissəlam belə dualayır, hikməti öyrədəcək. Hikmətdən məqsəd nədir? Yəni peyğəmbər sallallahu əleyhi və səlləm ümmətinə hikməti öyrədəcək. Hikmətdən məqsəd nədir? Bu barədə təfsir kitablarında fərqli rəylər var. Həsəm əl-Ləbəsi və Qatadə Hikmətdən məqsəd sünnədir deyir. Yəni Allah rəsulunun sünnəsi, hansı ki bunu İbn Əkişir öz təfsirində nəql edir. Yəni Allah rəsululu sallallahu əleyhi və səlləmin bütünüyə dini yaşantısı. Bunun içərisinə e, Rasulullahın sözləri, əməlləri, etdikləri e, və ya səhabədə görüb də xoş qarşıladığı şeylər də daxildir. Bütünüyə Allah rəsulunun Qur'anı açıqlayıcı olması. Hansı ki başqa ayələrdə də biz görürük ki, Allah rəsulunun təbyin vəzifəsi var. Yəni Qur'anı açıqlayıcı olması, bəyan edici olması. Hikmətdən birinci məqsəd sünnədir. Yəni Allah Rəsulunun e, sünnəsi. Sonra İbnə Kəsir başqa bir görüş nəql edir ki, hikmət dində anlayış deməkdir, fəhim deməkdir. Yəni dini başa düşmək. Allahın muradını, Rəsulunun muradını, Allah və Rəsul bizdən nə istədiyini başa düşmək deməkdir. Baxın, bu tərəfi çox əhəmilidir. Məsələn, Razi öz təfsirində qeyd edir ki, hikmət söz və əməldə isabət deməkdir. Yəni hikmət elə bir şeydir ki, bir insanda hikmət varsa, o kimsə bax indi bir şey gedir. Bu fərqli rəylər bir-birinə zidd mənalar deyil. Hamısı hikmət kəlməsini bütün olaraq açıqlayan kəlmələrdir. Yəni hikmət sünnədir, bəli doğrudur. Məsələn, Razi təfsirində həm də bunun İmam Şafinin görüşü olduğunu deyir. Yəni İmam Şafiyə görə hikmətdə məqsəd sünnədir. İmam Malikə görə isə hikmət dini bilmək, onu anlamaq və onu yaşamaqdır. Hikmətdə məqsəd budur. Bir də hikmətdən məqsəd söz və əməldə isabet deməkdir. Yəni hikmət ehli elə insandır ki, bir insana hikmət verilibsə, loğman insan haqqında gələn ayədə bildiyimizlərə ona çox xeyir verilib. Hikmətdən məqsəd odur ki, bir insanda hikmətin olmanın əlaməti odur ki, o insan sözündə isabet ehli olacaq. Yəni bir məsəldə fikir bildirərkən, bir məsəldədə söz deyərkən böyük ölçüdə o sözündə isabet eləyəcək. Yəni sözü doğru çıxacaq. Yəni məsellərə yanaşması doğru olur o insanın. Həqiqətən elə insanlar olur. Yəni normalda o ağsaqqal deyilən kəlmə var da bizim cəmiyyətdə də. Hal-hazırda yaşanmasa, belə ağsaqqaldan məqsəd nə olur? Yəni insanlar problemlə qarşılaşdığı zaman işindən çıxar içindən çıxa bilməyəcəyi bir halda, bir işdə olduqları zaman ona gedib də ondan məsləhət istədikləri insan. Əslində hikmət əhli belə insandır. Yəni insanların ailələri ilə bağlı problem yaşandığıda eee ticarət ortaqlıqlarında problem yaşadıqda işin fiqqi tərəfində demirik ya biz. Yəni onlara işin içindən çıxmaları üçün normalda görünməyən yolu göstərən insandır hikmət ehli. Hikmət sözdə və əməldə isabət deməkdir. Yəni bu adam sözündə isabət elədik kimi əməlində də isabət edir hikmət ehli. Və razıdir ki, ancaq bu iki özəlliyi özündə toplayan kimsəyə hakim deyilir. Yəni hikmət sahibi kimsə deyilir. Və bu kəlmənin əsli, yəni bu hikmət kəlməsinin əsli qadağa etmək mənasındadır. Uzaqlaşdırmaq, qadağa etmək, mən etmək. Hansı ki, Raqibül İsfahani də müfradatında bu mənanı qeyd eləyir. Və deyir ki, buna görə hikmət sanki cəhalətdən və xətadan qadağan edən, uzaqlaştıran şey olduğu üçün bu şəkildə adlandırılmışdır. Yəni sözün etimologiyası ilə, sözün daha doğrusu sözün lüğəti mənasından terminoloji mənasasına çiki bağdır bu. Yəni bir baxımdan bir insanda hikmət varsa, o hikmət onu cahilcə davranmaqdan O hikmət onu xəta hətrəcət eləməkdən, xətalı ifadə istifadə etməkdən qoruyur. Çünki hikmətdən məqsəd e, hər şeyi yerli yerinə qoymaq deməkdir. Sözü yerli yerində istifadə eləmək deməkdir. Baxın, bu çox əhəmiylidir. Bəzən olur ki, biz bir söz deyirik. E, tək bu dini məsələlərdə deyil, hər hansı bir məsələdir, o mövzuya fikir bildiririk, amma dediyimiz söz yerinə düşmür. Yəni sözü yerində deməmə məsələsi. Bəzən olur ki, dediyin söz doğru olur, amma yerində istifadə etmədiyin üçün hikmətsiz hərəkət etmiş olursan. Ona görə də ə e, hikmətdən məqsəd hər şeyi yerli yerinə qoymaqdır. Yerli yerində hərəkət eləməkdir. Məsələn, xüsusən biz bunu harda e, bu gün mömmilər ora xəta eləyirik. Məsələn, insanları Allah'a çağırmaq məsəsində, dəvət məsəsində çox hikmətsiz davranışlar var halbuki Allah azza ve celle nəmri nə eləyir, necə əmr eləyir daha doğrusu? O da eləsə -Rabbi bil rabbike bil hikmə. Hikmətlə vəl məvəizətül həsənə. Və gözəl öyütlə, gözəl məvizə ilə. Gözəl vaızla insanları Rəbbinin yoluna çağırır. Baxın, ən təməl vəzifələrimizdən birisi insanları İslam'a dəvət etmək, insanlara haqqı çatdırmaq vəzifəsində belə Rəbbimiz əmr edir ki, hikmətlə dəvət edəcəksən. Hikmətlə dəvət də əslində yerinə uyğun sözü demə qabiliyyətidir. Ona görə də bəzən olur ki, bir adam müəyyən bir elmi var, amma sözünün ağırlığı yoxdur. Bəzən olur ki, adamın vəzifəsi də var. Cəmiyyətdə onun hörmət qazanması üçün kənar şərtlər formalaşır, lakin sözünün ağırlığı yoxdur. Niyə görə yoxdur? Çünki sözü yerli yerində deməyə bacarmır. Yəni hikmət bir baxımdan onu öyrədir bizə. Və hikmət başqa mənalar, təfsirdə keçən başqa mənalar, sözlə feilin bir-birinə uyumlu olması deməkdir. Yəni insanın sözü var, bir də hərəkəti var. Sözü ilə hərəkətinin bir-birinə uyumlu olması deməkdir. Dolayısıyla dediyi şeyə ən çox özünə əməl etməsi deməkdir hikmət. Digər bir məna bunu da Razi təfsirində qeyd edir. Hikmət hak ilə batının arasını ayırmaq deməkdir. Bu mənada hikmət həm də furqandır həm necə ki Quran'ın da isimlərindən, sifətlərindən birisi Furqandır, Tövratın da sifətlərindən, vəsiflərindən birisi Furqandır. Yəni haqq ilə batını arasını bir-birindən ayıran. Hikmət e, dedik ki, həm də salih əməldir, əməllə sözün birləşməsidir. Hikmət həm də fiq deməkdir. Fiqdən məqsəd insanın lehinə və əleyhinə olan şeyləri bilməsi deməkdir. Baxın, fiq normalda bu gün biz fiq deyərkən bildiyimiz nədir? İslamın əməli hökmlərini öyrənən elm deyirik. Yəni ibadətlər, e, məsələn, muaməlat, digər e, ailə, yəni Bütünüylə İslamın əməli tərəflərini öyrənən elmə biz fiq deyirik. Lakin İmam Əbu Hanifə Rəhiməhullahın, yəni fiqin ustadı İmam Əbu Hanifənin fiqə verdiyi tərif var. Necə deyir İmam Əbu Hanifə? Fiq insanın lehinə və əlehinə olan şeyləri bilməsi deməkdir. Lehinə və əlehinə deməkdir ki, yəni özü üçün lazım olan və lazım olmayan şeyləri bilməsi, özünə faydalı olan və faydasız olan, zərərli olan şeyləri bilməsi deməkdir. Bu mənada Fik sadəcə İslamın əməli tərəfi ilə məhdudlaşdırıla bilməz. Bu mənada fik daha geniş kavramdır. Ona görə də sələf dövründə xüsusən ilk dövrdə fik deyərkən əqidəni də bunun içərisinə alırdılar. Yəni inancı da bunun içərisinə alırdılar. Hətta inanca böyük fik deyirdilər, əmələ kiçik fik deyirdilər. Yəni əmələ deyərkən o əməlin hökmlərini kiçik fik deyirdilər. Sonrakı dövrlərdə əqidə və fik ayrımı oldu. Dolayısıla hikmət həm də fik deməkdirdan məqsəd odur ki, Bir müsəlmanın xeyrini zərərini bilməsi, lehinə və əleyhinə olan şeyləri bilməsi. Bunun başında təbii ki, zəruri dini məsələləri bilməsi gəlir. Yəni özü üçün lazım olan, onu axirətdə Allahın əzabından qoruyacaq olan zəruri bilgini öyrənməsidir fiq. Bu mənada o insanın lehinə və əleyhinə olan şeyləri bilməsi mənasında fiqin qarşılıq olaraq müasir bir kəlmə var, elmihal. Qismən o kəlmənin qarşılığıdır. Çünki elmihal diə hazırlanan kitabların içərisində zəruri etiqad bilgiləndi yerləşdirirlər. Zəruri fiq bilgiləndi bəzən zəruri əxlaq bilgiləndi yerləşdirirlər. Dolayısıyla bu mənada fiqdən məqsəd nədir? Yəni bir müsəlmanın lehinə və lehinə olan şeyləri bilməsindən məqsəd nədir? Hansı ki, hikmət də həm də budur dedik. Bir müsəlmanın özü üçün lazım olan zəruri inanc məsələlərini, əqidə məsələlərini bilməsi. 1. Yəni özünü küfrdən qoruyacaq səviyyədə. 2. Özü üçün lazım olan əməli məsələlərin hökmlərini bilməsi. Bugünkü bildiyimiz mənfiq. 3 bu əməlin mənəvi tərəfini, onu zay edəcək ünsürlərdən qorumaq üçün lazım olan tərəfi, yəni məsələn bir adam fikinə uyğun şəkildə ibadətlərini yerin yetirər, amma o ibadətin içində riya qarışırsa, kibir qarışırsa, ucub qarışırsa, qəlb xəstəlikləri qarışırsa, yenə də ibadəti zay olur. Yenə də özünü cəhənnəmdən qurtarmamış olur. Ona görə də fikdən həm də məqsəd nə olur? İnsanın qəlb xəstəliklərlə bağlı zəruri elmini bilməsi. Bu gün fikri demirəm amma yəqin ki anlaşılır da. Yəni hikmət mənasında fikr, dini dərindilməsinə başa düşməkdən qəsd etdiyimiz fikr. Bir də zəruri əxlaqi bilgiləri bilməsi və bunu öz həyatında praktiki şəkildə göstərməsi. Bu mənada müsəlmanın lehinə və əleyhinə olan şeyləri, özünə lazım olan və lazım olmayan şeyləri bilməsi fikdir və bu da hikmət gəlməsinin içərisində dəyərləndirilir. Amma təkrar dönə-dönə qeyd edirəm ki Buradakı fiqdən məqsəd bugünkü əməli mənada qeyd etdiyimiz fiq deyil. Dinin hökmlərini başa düşmək. Necə ki Buxarə və Müslim rəvayət elədi hədisdə, Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, Allah kimin üçün xeyir murad eləyərsə onu dində fəqih qılar. Yəni o kimsə dini başa düşər. Dini başa düşməkdən məqsəd Allah və Rəsulunun muradını başa düşər. Dinin təməl mesajını başa düşər. Baxın, bu gün müsəlmanlar olaraq biz ciddi məndə bunun boşluğunu yaşayırıq. Dinin təməl mesajını başa düşmək. Məsələn, bu dinin o təməl mesajını, eee, Allahın əmir və qadağalardakı o məqsədlərini başa düşmək, dini fik etmək, dini başa düşmək sahəsindəki boşluqlar çox qəribə firqələr ortaya çıxarır və ya çox qəribə yanlışmalar ortaya çıxarır. Bu mənada ən ciddi boşluq harda ortaya çıxır? Müslümanların öncəlikləri doğru təsbit edə bilməməsində ortaya çıxır. Önçəlik nə deməkdir? Bir müsəlmanın din yaşamadakı öncəliyi Allahutaala'nın qoyduğu öncəliklər olacaq. Yəni məsələn, bizim üçün öncəlik nədir? Bəllidir ki, fərzləri yerinə yetirmək, haramlardan uzaq durmaq. Sonra cüzi 7-yə qədər sünnələr və digər şeylər. Düşünün ki, hər hansı bir müsəlman topluluq bir əməl ortaya çıxarır. Bu əməlin birbaşa sünnədə bir dəlili yoxdur. Sonra heç sünnədə belə dəlili olmayan bir əməli fərz qədər qətilləşdirir. Və və fərz qədər qətilləşdirir, insanların həyatına fərz qədər oturur, oturdur. Bu nə deməkdir? Bu dini başa düşməmək deməkdir. Allahın və Rəsulunun E, muradını anlamamaq deməkdir. Məsələn adam deyir ki, bu əməli eləməyən kimsə 400 ildə ikhlasla Allahə ibadət eləsə, heç bir şey əldə eləmiş olmaz. Halbuki bu dediyi əməlin sünnədən bir dəyəri varımı, yoxdur. Yəni adam bir əməl icad edir və bunu qaldırır fərzdən də üst bir səviyyəyə gətirir. Bu nəyin göstəricisidir? Dini başa düşməməyin göstəricisidir. Allah və Rəsulunun muradını anlamamayın göstəricisidir. Ona görə müsəlman öz həyatında ən mühüm və mühüm ayırmı eləyəcək. Yəni ən çox biz nəyə diqqət eləməliyik? Ən çox ayağımız harda sürüşə bilər? Onlar onları biz təsbit eləməliyik. Ən çox Allahın bizdən istədiyi nədir? Ən çox biz nəyə diqqət eləməliyik? Nəyə riayət eləməliyik? Onu təsbit eləməliyik. Önçəliklər məsələsi, önçəklərə riayət eləməsi bir müsəlmanın, qeyd etdiyimiz kimi, dini fikirləşməsi, dini başa düşməsi və hikməti öyrənməsi deməkdir. Və Allah azza və cəlla Peyğəmbər sallallahu əleyhi və səlləmin vəzifələrini qeyd eləyərkən peyğəmbərin həm də insanlara hikməti öyrədən birisi olduğunu bizə çatdırır və buyurur ki İbrahim məsəl müdduan soraq və yuzəkkihim və onları təsdiq edən bir peyğəmbər göndərdir Təsciyyədən də məqsəd peyğəmbərin insanları pisliklərdən təmizləməsi mənasındadır. Təsciyyəni izah eləyərkən İbn Kəsir təfsirində İbn Abbasın bir sözünü qeyd edir ki, "Onları Allaha itaatə yönəldən və onlara ixlası öyrədən peyğəmbər." Yəni bir baxımdan bayaq dediyimiz kimi o ibadətlərin mənəvi tərəfini öyrədən. Onları küfrdən, şirkdən, nifaqdan, günahlardan, qəlb xəstəliklərindən və içərisində olduqları cəhiliyyədən təmizləyən, onların qəlblərini, vicdanlarını, ruhlarını, mənəviyyatlarını, ailələrini, həyatlarını, uşaqlarını və cəmiyyətlərini təmizləyən bir peyğəmbər. Təzkiə edən bir peyğəmbər. Peyğəmbər sallallahu əleyhi və səlləmin vəzifələrindən birisi də budur. Bu təzkiə üzərində də çox danışmaq olar. Qısacası Allahu əzə vəcəllə İbrahim əs-səmin e, duasını bizə çatdırdı. Hansı ki, peyğəmbər sallallahu əleyhi və səlləmin e, vəzifələrini də bu duanın içərisində biz görmüş oluruq. Yətilə əleyhim ayətika, sənin ailərini oxuyan və yüəllimuhumul kitabə vəl-hikmə Onlara kitabı və hikməti öyrədən və onları təsdiq edən bir peyğəmbər. İnneka entel azizul hakim. E, şübhəsiz ki, ey Rəbbim, sən aziz və hakimsən, yəni qüdrətlisən, güc və qüdrətin həqiqi vəcənə sahibsən, izzət sahibisən, izzət verənsən, izzətin qaynağı sənənsən, ya Rəbbim və sən hikmət sahibisən, hakimsən, hikmətin qaynağı sənənsən, səndən uzaq düşəndə ya Rəbbim, hikməti bilməz, dini başa düşə bilməz, çünki izzət və hikmətin sahibi Allahdır və izzəti və hikməti öyrənəcəyimiz kitabda Allahın kitabı Qurandır. Allah azza və cəllə ümmətimizi izzət sahibi və hikmət sahibi insanlardan, ümmətlərdən etsin və ümmətimiz çərəsində belə insanların sayı çoxalsın və Allah azza və cəllə canımızı müsəlman oxatsın. Elhamdülillah rəbbil alamin.